Ölkənin qərb bölgəsində yanacaq qıtlığı yaşanır. Artıq bir aya yaxındır ki, Gəncə və ətraf bölgələrdə fəaliyyət göstərən özəl yanacaq doldurma məntəqələrində benzin və dizel yanacağında çətinliklər yaranıb. Yanacaq doldurma məntəqələrində çalışanlar deyir ki, onlar benzin və dizel yanacağını 6 saylı neft baza sahəsindən alırdılar. İndi isə söz gedən bazaya yanacaq gəlmədiyindən məcburi şəkildə Bakıdan gətirirlər və bu da baha başa gəlir. Biz qabaq benzinimizi Gəncə Neft bazasından gətirirdik. İndi Gəncə Neft bazasına yuxarıdan benzin göndərmirlər. Biz Bakıdan benzini 20 gündür Bakıdan benzin gətiririk. Əziyyət çəkirik. Benzin gəlir yollarda qalır. Klientlərimiz narazı gedir. Çəkə bilərsiniz. Müştərilərimiz çox narazı gedir. Əziyyət çəkirik. Qabaq çox rahat idi. Gəncə Neft bazasından gətirdiyimizə görə çox rahat idi. Daha sərfəli idi. Öz maşınlarımızla gətirirdik. İşçilərimiz də belə deyək, maaşı var, onun vergimiz var, daha sərfəli idi. İndi 800 manat yol xərci çıxır, Bakıdan gəlir, çox çətinlik çəkirik. Mövcud vəziyyət indiki halda paytaxtda Gəncəyə yanacaq daşıyan sürücülər də çətin vəziyyətə salıb. Belə ki, Bakıdan yanacaq daşınması bir sıra problemləri gətirib çıxarır. Çətinliklər budur ki, qardaşım, maşınımız bizim... Yəni, Bakıya gedib çıxmır, orada otretlər olur, gecə, bəli, növbələr olur, gecə 12-də girməlisən, səhər 6-ya kimi çıxmalısan, elə olur ki, gedənlər 2 gün, 3 gün orada qalır, onun hamısı da rasxoddur, ikinci bir tərəfdən özü-özünü ödəmir getməyimiz. Ona görə də, yəni, belə götürək, mənim maşınım 22 tonluqdur, mən gedəsə olsun 500 manat, 450 manat verilərsə, elə onun 300 manatı yanacağa gedir. Ondan sonra bunun təkəri var, qırılmağı var, yolda əziyyəti var. Nəsə qırılanda özünü ödəmir. Üstad çağırırsan, özümüz bacarmasaq, üstad çağırsaq, gəlir o da üç qatına gəlir. Yəni məcbur yoldan qayıtmalısan ya da cibi boş getməlisən baziyyə ki, alını almayan. Bir ay olar ki, məsələn, nefti baza bağlanıbdır, yanacaq getmir ora. Məcburuq biz Bakıdan götürək, Bakıya da gedirik. Maşın çox, profqa, sutqalarla biz orada qalırıq. Çatdırmada problem odur ki, gərək gedəsən, pul ödəyəsən, o pul orada otura, oturmaya. Yenə burada olanda bilirdik ki, əlaqə saxlayırdı, biz oranın əlaqə saxlaya bilmirik. Məsələ ilə bağlı Gəncə 6 saylı neft bazası sahəsindən də məsələyə münasibət öyrəndik. Qurumdan bildirildi ki, problem dəmir yollar qapalı səhmdar cəmiyyətinin daşınmasındadır. 6 saylı neft baza sahəsi bugün gələcək yanacaqları qəbul etməyə hazırdır.